özünün təşəbbüs qaldırmağı və evində narahat oturmağı. Ki, mən, siz təbii ki bir sənətkarsınız, illərinizi vermisiniz. Həyatınızı buna həsr eləmişsiniz. İnsanların ruhunu, ürəyini şad eləmişsiniz. İnsanlar sizin musiqilərlə, sizin ifa elədiyiniz mahnılarla xoşbəxt olublar. Kədərli anlarını geridə qoyublar. Həyatlarında ən xoş anlarını məhz onunla assosiasiya ediblər. Məhz bizim də həyatımızda bu belədir. Məhz elə o dodağına gülüş qonub mahnısını eşidəndə mənim uşaqlığım yadıma düşür. Və bu bizim üçün doğrudan da burada kimi dindirsə hamı deyəcək ki, bəli, o illər assosiasiya olunur. Yəni bir assosiasiya edə bilən bir sənətkara çevrilmək bu çox böyük bir mücadilədir, əziyyətdir, zəhmətdir. Amma bunun öhdəsinə siz gəldiniz. Amma bütün bunlara rəğmən bir sənətkar kimi siz bunu etmişsiniz artıq. Amma kənarda da dayana bilərdiniz. Amma özünüzün təşəbbüskar olmağınız, özünüzün zəng etməyiniz, narahat zəng etməyiniz bilirsiniz. Efirdə görünüb danışmaq başqadır. Amma efir arxasında da bizi kim görürdü ki? Bizi heç kim görmürdü, heç biz bir-birimizi də görmürdük. Siz məni eşidirdiniz, mən sizi eşidirdim, amma bizi həm görüb, həm eşidən var idi, o da Allahdır. Yəni, hər ikimizi də, biz bir-birimizi görmürdük. Hansı mimikalarla, hansı emosiyalarla biz bir-birimizə fikirlərimizi səsləndiririk. Məhz bu koronavirus dönəmində olan o yardımlaşma ilə bağlı, sizin təşəbbüsünüzlə bağlı. Amma Allah həm bizi görürdü, həm eşidirdi. Və oradakı heç kim yox idi, nə tamaşaçı var idi, heç kim yox idi. Və sizin o ürək yanğısı ilə mən bu insanlara onsuz da etmişsiniz, edirsiniz və edəcəksiniz. Sizi bu yolda durdurmaq mümkün deyil. Amma məhz o yanğı ilə zəng etməyiniz, neçə dəqiqələrlə danışmağınız, buna o qədər ehtiyatla yanaşmağınız, birdən kiminsə qəlbi inciyər, birdən kiminsə ürəyinə toxunarıq, bunu etdiyimiz zaman necə edək, hansı formada edək ki, o könüllər qırılmasın, bir sovqatımızı normal şəkildə, doğru şəkildə qəbul edə bilsinlər. Bax, mən bunu o qədər sevindim buna və bir daha özümdə təsdiqlədim ki, doğrudan da Ağadaş müəllim elə Ağadaş müəllimdir. Mən təşəkkür edirəm sizə. Həmişə var olasınız. Yardım salamlayasınız hər biriniz. Burada oturanlar da qoy salamlasınlar xalqımızı. Çox sağ olun, minnətdaram belə xoş sözlərə görə. Təbii ki, bizim bu xeyirxah işlərdə cüzü görünməmizin qarşısında, sizin xidmətlərinizin qarşısında çox bu cüzü görünür. Çünki sizin o televiziya imkanları sizin əlinizdə olduğu üçün ona görə də biz də sizin yanınızda olmağa çalışırıq. Siz də ümumiyyətlə, hamılıqla bir yerdə biz dövlətimizin proqramına münasibətimizi bildiririk. Qaldı ki, sizin çəkiliş qrupu mənə dedi ki, siz də gəlin orada görünün. Necə deyərlər, o... İştirak eləyin orada. İştirak eləyin orada. Valla, imkansız bir şeydir. Mən orada gəlib dura bilmərəm. Çünki bilirsiniz də, bir yaxşılıq eləmək üçün, gələk onu eləyəsən ki, o yaxşılıq elədiyin qarşıdakı adam ondan sıxılmasın, çəkilməsin, utanmasın və səni də orada bir an belə, adi bir an belə təkəbbürlü olmağın əgər bir yerə yansıyarsa, əsas Allaha yansıyarsa, orada da elə yandın. Elədiyin o xeyrxahlıq da getdi başqa bir yerlərə. Ona görə də, amma bir tərəfdən baxıram ki, insanlar bu günləri doğrudan da informasiyanın bu bolluğunda İnsanlar bir-birindən çox şeyləri görüb, onlar da o istiqamətdə getməyə çox meyillidirlər. Bu bizim millətdə var. Ona görə bunun görünməsi, sizin vasitənizlə görünməsi, bilavasitə o işə biraz təkan olur. O da mənə elə gəlir ki, yaxşı haldır. Söz yox, atalar deyir, sol əl verəni gələk sağ əl bilməsin. Bu sözlər deyilib. Amma bugünkü günlə müqayisə eləyəndə, bu halımızı ümumiyyətlə müqayisə eləyəndə, bu necə deyərlər, təhlil eləyəndə, mən elə gəlir, bu mənim subyektiv fikrimdir, bunun görünməsi, gözə soxulması yox, görünməsi, duyulması başqalarına da örnək olur və onlar da bu addımları atırlar, bu da ümumiyyətlə. Amma bunu, bu xeyrxalq işi görən insan şəxsən özü, subyekt olaraq, fərd olaraq, Əgər o niyyətin içində zərrə qədər mən bunu verdim, mən bunu verdim, o da aldı, qəbul elədi, niyyətindən keçərsə, onsuz da onu Allah qəbul etmir. Çünki bu işlər Allaha xatir olmalıdır. Allah insanları yaradıb, elə yaradılışdan elə yaradıb ki, insanların ünvanına nə olursa,
insan yarattıklarının eşrefidir. Ne olursa insan orada Allah için sevinç mənbəyidir. O zaman bu xeyirxahlığı gören insanlar birinci növbədə Allah'ı sevindirirler. O hediye verdiğin insandan çok Allah'ı sevindirirler. Çünkü insanlığın ünvanına mübarek bir adım atılır. Ona göre de Allah'ı sevindirmek, Allah'ı memnun etmek bəli. Bizim için böyle bir hoşbəxtlikdir. Çok güzel. Esas mesele odur. Bəli. Yoksa benim biraz maddi imkanım var, bunu aldım, bunu verdim. Onsuz da adi günlerde bile biz evimizde oturup müxtəlif çeşitli yemekler yiyəndə düşünmürüksə sağımızda solumuzda az insanlar var. Onsuz da onun bugün olunmasının da faydası yoxdur. Tamamilə bu, doğrudur. Bu ümumiyyətlə insanlığın ünvanında olan bir bizim Allah'ın aramızdaki Allah'ın verdiği, bizə əmr etdiyi, Qurandan gələn, müsəlmançılıqdan gələn, bizim milli mələvi dəyərlərimizdən, adətlərimizdən gələn bu insanı keyfiyyətlərimizdən gələn xeyirxah bir əməldir. Bu bizim için il boyu olmalıdır, ömür boyu olmalıdır. Bəli, her zaman olmalıdır. Sizə minnətdarım. Mən minnətdaram sizə. Biz qayıdacağıq mövzumuza.